1929 yılında Azerbaycan'da Gənc Tamaşaçılar Teatrı yaradılıb. Teatr fəaliyyəti yeni başladığı dövrdə aktyor seçimi ilə bağlı müsabiqə təşkil etmişdi. Həmin sınaqdan üzü ağ çıxanlardan biri Hüseyin Ağa Sadıqov olub. O əvvəlcə teatra sınaq müddəti ilə qəbul edilib. Daha sonra isə bu teatrın əsas simalarından birinə çevrilib. Hüseyin Ağa Sadıqov Gənc Tamaşaçılar Teatrının səhnəsində Müfəttiş Tamaşasında Babçinski, Bəxtsiz Cavanda Mirzə Qoşunəli, Ovudda James Burton, Komsomol poemasında Mir Paşa obrazlarını canlandırıb. Bundan başqa görkəmli aktyor həmçinin filmlərdə də görünür. Yəqin ki, Sehirli Xalat filminə baxmısınız. Hüseyin Ağa Sadıqov həmin filmdə vəzir obrazını canlandırıb. Əlika, o, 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 o. Bax, sən indidən ölürsən ki. Ölürəm. Bəlkə o xanı donuza döndər. Yox, yox, mənə nə deyirlər desinlər, amma onu göndərməsinlər. Yəni, niyə? Niyə? Ona da. O burada reyvana. Allah eləməsin, Allah eləməsin. Allah eləməsin. Lakin onun ən məşhur rolu bu deyildi. Görkəmli aktyor həm də Babamızın Babasının Babası filmində əsas rolu canlandırıb. Əgər toy ürəncə deyil, səni qaçırıq. Doğrudan qaçıra bilərsən, baba. Lap canını da alaram. Onda baba, qaçır, qurban olum, qaçır. Getdi! Bu aktyorun yaratdığı yeganə baba rolu olmayıb. Bir çoxlarının sevərək izlədiyi Xoruz Baba obrazını da Hüseyin Ağa Sadıqov canlandırıb.